özümüzü ve insanları daha yaxşı başa düşməyə psixoloq kömək olur. Psixoloq Məleykə İsmailova növbəti sualı cavablandırır. Uşağın özünə inamlı olması üçün valideyn nə etməlidir? Valideyn ilk növbədə onu çox hiper qoruma altına almamalıdır. Uşağa özünə inam yükləmək üçün biraz onun özünə yaşına uyğun tapşırıqlar verilməlidir, məsuliyyətlər yüklənməlidir. Qorxudulmamalıdır, tənqid olunmamalıdır ki, nə isə düz etmədi, nə isə biz istəyən kimi etmədi. Ola bilər ki, özü kimi etdi, amma icazə vermək lazımdır ki, uşaq özünü reallaşdırsın. Özünə inam özünü reallaşdırmadan keçir. Özünü sınamasa insan bilməyəcək o, özünə inanmaq ümumiyyətlə nə deməkdir.